Nüşabə Əsəd Məmmədli Qara Kvadrat Hikayə Yağış yağırdı, pişik miyoluyurdu. Züleyxa əlindəki kitabı kresloya qoyub, durub qapını açdı. Pişik dərhal soyuducuya tərəf qaçdı və yenə miyoldamağa başladı. Yemək istəyirdi. Züleyxa soyuducunun qapısını açıb dedi. Bax, ay məstan, görürsən, soyuducumuz boşdur. Mən də sənin kimi 3 gündür yemək yemirəm. Ancaq qara qəhvə, su içirəm. Heç çayımız da qalmayıb. Züleyxa düşündü ki, bu koronavirus pandemiyası qurtaranda mütləq məstana xoşladığı yeməklər alacaq. Kalbasa, sosis, konservlər və pişik yeməklər alacaq. İndi Züleyxa heç evdən kənara çıxa bilmir. Karantindir. Onun yaşı artıq 70-i keçib. Karantindən qabaq heç olmasa qonşusu Zərəngizdən nəsə almağı xahiş edirdi. 3 gün qabaq Zərəngiz böyük bağmanda yaşayan qoca anasının yanına getmişdi. Züleyxa fikirləşdi ki, gərək ona heç olmasa pişik üçün yemək və özü üçün çörək peyniri aldıraydı. Dünən Züleyxa evindən xeyl aralda yerləşən marketə gedəndə yağış yağırdı. Külək əsirdi və onun qısa ağ saçlarını üzünə dağıdırdı. O addımlarını yeyinlədirdi ki, yağışın altında çox ıslanmasın. Yolda birinli cinli yox idi. Sanki dünya büsbütün dağılmış, insanlar qeybə çəkilmişdi. Züleyxanın ürəyini bir xof bürüdü. Adamsız küçə, illahdakı yağış yağanda, külək əsəndə nə qədər qorxunç görünürdü. Züleyxanın getdiyi yolun qurtaracağında polis maşını dayanmışdı. Züleyxanın marketə çatmasına lap az qalmışdı. Bu məqam düşündü ki, kaş polislər onu görməyələr. Züleyxa da dərhal marketə daxil olub pişik və özü üçün yemək alar. Ancaq polis onu gördü və ona yaxınlaşıb kimliyini göstərməyi tələb etdi. Züleyxa öz əlləri ilə düzəltdiyi maskanı aşağı salıb dedi. Başına dönüm oğul, qoy marketə keçim. Olmaz ana, qanun çox sərtdir. Ona tabi olmaq lazımdır. Züleyxa geri döndü. Saçları büsbütün islanmışdı. Polisin ona ana deməyi ürəyini titrətdi. Ay Allah, ay Allah, mən bu sözü eşitmək üçün darıxmışam. Qoy yaşadığım bu günlər ömrümün arıncı günləri olsun. Ancaq mən yenə də ana sözünü eşidim. Zərəngiz demişdi ki, 3 günə qayıdacaq. Bugün artıq 3 gündür. Əgər qayıtsaydı, heç olmasa ondan xahiş edərdi ki, ona bir də pişiyə ərzaq alsın. Züleyxa masanın üstündəki aldığı təqaidə baxdı. İndi pul ona adi kağız kimi görünürdü. Üstü şəkilli kağız idi, vəssalam. Aynadan həyətə baxdı. İki otaqlı balaca evin qarşısında cəmi bir alça ağacı var idi. Nədənsə bu ağaç hələ çiçəkləməmişdi. Zərəngizgilin alça ağacı artıq çiçəkləmişdi. Ağacın bir budağı da barıdan Züleyxanın həyətinə düşürdü. O fikirləşdi ki, ata-anası yaşayanda həyətdə balaca ləklərə pomidor, xiyar, göyər təkilirdi. Züleyxa onda çox sevinirdi. Sonradan az qala 35 yaşında Faiqin evinə köçəndə, ilk vaxtlar onun böyük evində özünə yer tapa bilmirdi. Onun mənzilində royal, böyük kitabxana var idi. Həyət də əsrarəngiz güllərlə bəzənmişdi. Züleyxanın çox sevdiyi yasəmən və piyonlarla doluydu. O belə gözəlliyə, belə genişliyə çətin vərdiş edirdi. İlk və yeganə övladı Fərid doğulanda özünü dünyanın ən xoşbəxt qadını sandı. Onda Züleyxa Gəncə Musiqi Kollecində fortepiano müəllimi işləyirdi. Burada hər kəs onun taliyinə qibtə edirdi. Görəsən, Faiq müəllim bunun nəyini alıb? O cür gözəl oğlan kollecimizdə işləyən gözəl qızları görmürdü mü? Eşitmişik ki, kişi qadından böyük olar. Qadın yox, özü də bir neçə yaş böyük. Arxasınca deyilən bu sözləri Züleyxa eşidirdi. Pərt olurdu. Ancaq eşitdiklərini eşitməzliyə vururdu. Heç tövrünü pozmadan bu iş yoldaşları ilə danışırdı.
Bir dəfə də Züleyxa Faiqdən soruşmuşdu. Kollecimizdə o qədər gözəl və məndən cavan qızlar var. Sən niyə məni seçdin? Mən sənin qəlbini, ruhunu sevdim. Sən Qara Qarayevin adaciyosunu çalanda siman büsbütün dəyişirdi. Üzün qeyradi gözəl görünürdü. Faiq onu qucaqladı. Faiq kollecdə nəzəriyyə müəllimi idi. Bəs sən niyə piyanoçuların müsabiqəsində iştirak etməyibsən? Məni heç vaxt müsabiqəyə buraxmırdılar. Əksinə, hansısa tələbəyə təhkim edib deyirdilər, bu uşaq qalib çıxmalıdır. Bu sənin səyindən və bacarığından asılıdır. Tələbəmiz də istedadlıdır. Onda Züleyxa tələbəsi ilə Çaykovskinin İyum Barkarolasını hazırladı. Tələbəsi layirət oldu. Tünzalətlə bu qız çox istedadlı idi. Züleyxa işlədiyi müddətdə müxtəlif müsabiqələrə bir neçə tələbə hazırlamışdı. Qalib çıxanı da olurdu, çıxmayanı da. Bir tələbəsi də Bakıda keçirilən piyanoçular müsabiqəsinin layirəti oldu. Onda tələbəsi Fikrət Əmirovun prelüdünü çalmışdı. Züleyxanın bir tələbəsi də Tiflisdə keçirilən Zaqafqaziya piyanoçularının müsabiqəsinin qalibi oldu. Uşağın valideynləri ondan çox xahiş etdilər ki, Züleyxa da onlarla geçsin Tiflisə. Sizin yanınızda uşaq o qədər də heyecanlanmaz. Bizim maşınla gedər. Onda Züleyxa bilmirdi ki, Tiflisə getməyinə necə peşman olacaq. Əgər bilsəydi, getməzdi. Yox, yenə gedərdim. Heç olmasa oğlumun üzünü gördüm. İki kəlmə olsa belə oğlumla söhbət elədim. Sadəcə Züleyxa düşünürdü ki, Amerikadan Tiflisə gələn oğlu Tiflisdən cəmi 200 kilometr aralı olan gəncəyə anasının yanına heç olmasa bir günlük, ya yarım günlük, lap bircə saatlıq gələ bilməzdimi? Onda Şəhlanın valideynləri Tiflisdəki restoranların birində Şəhlanın qələbəsini qeyd edirdilər. Züleyxaya hədsiz minnətdarlıqlarını bildirirdilər. Bu qələbə Şəhlanın öz qələbəsidir. O çox istedadlı qızdır. Bir də ki, Şəhla bizim musiqimizə dəyər verməyi bacardı. Qara Qarayevin adajosunun bu qədər sənət adamlarının içində ifa olunması böyük sevinçdir. Siz fikir verdiniz, hamı ayaq üstə alqışlayırdı adajonu. Şəhlanı. Şəhlanın atası əyilib Züleyxanın əllərindən öpdü. Birdən Züleyxanın gözləri onlara tərəf gələn oğluna sataşdı. Oğlunu neçə ilidir görmürdü. Oğlunun uğurları barədə hərdən qəzetlərdə, sosial şəbəkələrdə oxuyurdu. Qəlbi qürur hissi ilə döyünürdü. Çox şükür. Allahım, balam xoşbəxtdir. Heyf, uşaqları yoxdur. Yoldaşı da bizimkilərdəndir. 1979-cu ildə valideynləri Təbrizdən Amerikaya köçüb. Fərəh Fərid kimi Harvardı bitirib. Çox şükür. Allah özün balamı, ailəsini pənahında saxla. Ana, sən məni tanımadın? İndi tanıdım. Fərid onun üzündən, boynundan öpürdü. Ah, bax, qısa vurulmuş saçlarına sığal çəkirdi. Züleyxa ağlamaq istəyirdi. Lakin yandakı adamlara görə özünü tox tutmağa çalışırdı. Mən bugün Gəncəyə gəlmək istədim. Ancaq imkan olmadı. Rəsmi tədbirlər, indi də dostumun ad günüdür. Gəlməmək olmazdı. Yaxşı ki, səni burada gördüm. 2 saatdan sonra təyyarəm Vaşinqtona uçur. Mən indi aeroportda olmalıyam, ana. Sanki anasının yanında əyləşən insanları indi gördü. Bağışlayın, anamı gördüm, həyəcanlandım. Sizlə görüşə bilmədim. Olan işdi. Şəhlanın atası Fəridin əlini sıxdı. Züleyxa müəllimədən xahiş etdi ki, bizlə geçsin Tiflisə. İndi qızımın bugünkü müsabiqədə qələbəsini qeyd edirik. Təbrik edirəm, böyük uğurlar diləyirəm. Sağ olun, biz bilmirdik ki, Züleyxa müəllimənin belə gözəl oğlu var, Şəhlanın atası dedi. Fərid anasının balaca çantasına pul qoydu. Yenə anasını qucaqlayıb,
Məni bağışlayın, təyyarəmin vaxtına az qalıb, dedi. Və geriyə baxmadan qapıdan çıxdı. O, əyləşdiyi masa arxasından iki nəfər cavan kişi də Fəridin arxasınca çıxdı. Sonra Züleyxa başını masaya söküb, hönkürtü ilə ağladı. Onun bütün vücudu titriyirdi. Şəhla da, valideynləri də, Züleyxa müəllimə, sakit olun, hamı bizə baxır. Şəhla ona su verdi. Məni bağışlayın, özümdən asılı olmadı. Oğlumu çoxdan idi görmürdüm. Züleyxa yenə də ağladı. O artıq heç kimi görmürdü, eşitmirdi. Mən balamı az qala tanımadım. Mən oğlumla söhbət eləyə bilmədim. Darıxmışdım axı onsuz. Ondan başqa mənim heç kimim yoxdu. Ham olsaydı belə yenə də Fərid təkdi mənim üçün. Züleyxa doğrudan da bu dünyada qərib kimi idi. Valideynlərini hələ cavanlığında, rəfiqələrini, qohumlarını illər keçdikcə itirdi. O şəhərə çıxanda bir tanış sima görmürdü. Artıq bu il kolejdən də işdən çıxdı. Daha doğrusu, təzə gələn müdir onu yanına çağırıb dedi. Müəllimə, sizə böyük hörmətimiz var. Ancaq qanuna görə siz işdən çıxmalısınız. 65 yaşdan yuxarı işdə saxlamaq ixtiyarım yoxdur. Lakin konkursa gedən tələbə ilə kolejdə məşğul ola bilərsiniz. Züleyxa dərhal ərizəsini yazıb, müdürün qabağına qoyub, qapıdan çıxdı. Onun ürəyi sızıldayırdı. Gözləri alatoranlıq görməyə başladı. Məni makulatura kimi çölə atdılar. Mən artıq heç kimə lazım deyiləm. Heç Allaha da lazım deyiləm. Lazım olsaydım, yanına aparardı, deyə düşündü. Evinə doğru gedə-gedə səssiz-səssiz ağlayırdı. Heç kəs ona məhəl qoymurdu. Hərənin öz problemi var. Züleyxanı kədərli xatirələrdən Şəhlanın anasının sözləri ayırdı. Sağ olun, müəllimə, Şəhlanın hazırlığını yarımçıq qoymadınız. Şəhla istedadlı qızdı. Siz çox gözəl anasınız, bu cür oğul böyütdünüz. Züleyxa kədərlə gülümsədi. Fikirləşdi ki, Fəridin oxuyub boya başa çatmasında Münəvvər xanımın müstəsna xidməti olub. O da, əri də professor idilər iqtisad kafedrasında. Tək oğullarını itirəndə Fəridin 12 yaşı var idi. Onlar atilə qayıtdılar. Züleyxa otağına keçən kimi ağladığına görə özünü qınadı. Özüm deyirdim axı, tək balam xoşbəxt olsun. Heç məni axtarıb itirməsin. Yadına düşdü ki, Fərid babasını dəfn edib Amerikaya qayıdanda yaraşıqlı evlərinə baxıb demişdi. Ana, indi nə nənəm var, nə də babam. Sən bu böyüklükdə evi nə inirsən? Yaşın da artıq keçib. Mən evi satmaq istəyirəm. Mən orada pul lazım olacaq. Fərid evi satdı. Züleyxa da öz atasının indi xaraba qalmış balaca, təmirsiz evinə köçdü. Doğulduğu, boya başa çatdığı evdə özünü yad kimi hiss elədi. Yaxşı ki, onu tanıyan qonşuları var idi. Əgər Faiq dursaydı, heç xoşbəxtlik çağlarının o evi satılardı mı? Satılmazdı. Fərid atasına çox bağlıydı. Yenə ürəyi gizildədi. Ay Allah, onlar necə xoşbəxt idilər. O düşündü ki, Münəvvər xanım da, Əvəz müəllim də ona qarşı çox diqqətli idilər. Yadındadır, Züleyxanın hamiləliyi təsdiqlənəndə Əvəz müəllim şampan açdı. Münəvvər xanım masanın üstünə meyvə, şirniyyat düzdü. Əvəz müəllim, gələcək nəvəmizin şərəfinə, qoy qədəmləri evimizə uğur gətirsin, dedi. Onda nə Əvəz müəllim, nə də Münəvvər xanım bilmirdilər ki, onları son mənzilə Səviskar qəbirstanına Fərid yola salacaq. Onların ölümlərini eşidib, dərhal Vaşinqtondan Bakıya, sonra da Gəncəyə gələcək. Məni gözləyin deyəcək anasına. Onda Fərid Harvardı yenicə bitirmişdi. Müsabiqə yolu ilə ən nüfuzlu, maaşı yüksək olan vəzifəyə keçmişdi. Münəvvər xanım
Əvəz müəllimdən 7 ay sonra dünyasını dəyişdi. Ömründə heç vaxt, heç kəsə qibt eləməyən Züleyxa onların ölümünə həsəd apardı. Onlar Faiqin yanına Züleyxadan qabaq getdilər. Bir ildə Fərid Vaşinqtondan 2 dəfə Gəncəyə gəldi. Baba nənəsini son mənzilə yola saldı. Hələ indiyə kimi o səhnə Züleyxanın gözləri önündədir. İndi Züleyxa o evin yanından keçə bilmir. Qəhər onu boğmağa başlayır. Nərsə ayrı adamlar o evin şığını yandırır. O çıxdığı pləkənlərlə evə qalxırlar. Nəysə, keçmişi qaytarmaq mümkün olsaydı, Züleyxa birinci Faiqi qaytarardı. O kollecdə və pedagoji texnikumda işini atıb müharibəyə getməsəydi, onda həyat bambaşqa olardı. Onda Faiq nə Züleyxaya, nə də ata-anasına demədi ki, o bir qrup könüllü ilə Şuşa uğrunda vuruşmağa gedir. Əgər desəydi, Züleyxa onun ayaqlarına döşənərdi. Qoymazdı Faiq getsin. Müharibə, azadlıq, hamısı ritorika, pafosdu deyərdi. Züleyxanın ömrü tən yarıya bölündü. 1993-cü ilə kimi və ondan sonra. 1993-cü ilin mayında Gəncə Hərbi Komissarlığından Züleyxaya zəng elədilər. Bu Faiq Hüseynlinin evidir? Bəli. Siz onun nəyisiniz? Həyat yoldaşı. Xanım, onu bura gətiriblər. Şəhər hərbi komissarlığına. Gəlin aparın evə. Qurban olum, Allah, bu nə böyük xoşbəxtlikdir. Bəs niyə gəlin aparın dedilər? Tez Əvəz müəllim də Züleyxa da taksi saxlayıb hərbi komissarlığa getdilər. Münəvvər xanım plov bişirməyə hazırlaşırdı. Ağlına belə gəlmirdi ki, oğlanın ürəyi, gözlərinin işığı əlil qayıdacaq evinə. Əvəz müəllim və Züleyxa hərbi komissarlığa çatan kimi soruşdular. Faiq Hüseyn hardadır? Mən buradayam ata. Faiqin boğuq səsi işidildi. Burada xeyli insan vardı. Bu insan selinin içində Əvəz müəllim yenə Faiqin səsini işitdi. Mən buradayam ata. Əvəz müəllim də, Züleyxa da səs gələn tərəfə getdilər. Faiqi iri, köhnə kresloda otuzdurmuşdular. Onun hər iki ayağı dizdən aşağı yox idi. Əvəz müəllim hönkürdü, onu qucağına aldı. Onları gözləyən taksiyə əyləşdilər. Üçü də arxada yerləşdi. Münəvvər xanım onun ayaqlarını öpür, bütün ağrılarım mənə gəlsin oğul deyirdi. Fərid dağladı. O dəyilib atasının ayağını öpdü. Sonra başını onun sinəsinə sıxıb, xısın-xısın ağladı. Təki quru nəfəsin gəlsin, təki səsin gəlsin qurban olum. Ölənə kimi sənin qulluğunda duracam. İnşallah protez sifariş verərik. Təki sağ ol, qurban olum. Atanın, ananın yanında mən səni öpə bilmirəm. Utanıram onlardan, ürəyində deyirdi Züleyxa. Ata sözünə gələrək, sən niyə belə oldun, oğul? Dedi. Minaya düşdü yata. Təki canın sağ olsun, oğul. Müharibə ölüm itimdir. İnsan hər dərdə alışır, bala. Dərd, ağrı sənin ayrılmaz bir hissənə çevrilir. Ömrü boyu səndən qalır. Əvəz müəllim siqaret yandırdı. Axşam Züleyxa Faiqi çimizdirdi. Onun dizindən yuxarı qalan ayaqlarını öpürdü. Onun yaralarını göz yaşına qərq edirdi. Faiq Züleyxanın saçlarını oxşayırdı. Ağlama. Ağlamağa haqqımız yoxdur. Bizim axı Fəridimiz var. Sonra Əvəz müəllim oğluna protez əl arabası aldı. Bir neçə gün sonra Faiq öz iş yerinə qayıtmaq istədi. Əvvəl musiqi kollecinə getdi. Onu hər yerdə, hər an Fərid müşayiət edirdi. Faiq nə atasını, nə anasını, nə də Züleyxanı qoymurdu ondan getməyə. Mən özümü yaxşı hiss eləyirəm, həm də oğlumla gəzmək istəyirəm. Kollecin direktoru hal-əhval tutandan sonra soruşdu.
Xeyrola, işimə qayıtmaq istəyirəm. Müdür Faiqin ayaqlarına baxdı, sonra üzünə. Bu ayaqlarla necə işləyəcəksən? Mən elə bilirdim, siz adamları işə götürəndə başına baxırsınız, ayağına yox. Faiq qoltuq ağaçlarına söykənib geri döndü. Ertəsi gün Faiq humanitar kolleci tutdu. Kollecin direktoru ona eyni sualı verdi. Sən bu ayaqla necə işləyəcəksən? Elə bildim, siz insanların qabiliyyətinə baxırsınız, ayaqlarına yox. Faiq düşündü ki, ayaqları Şuşada qalıb. O Şuşanı çox sevirdi. Bu sevgi ona anasından keçmişdi. Atasından da Faiqə Naxçıvanı olan sevgisi keçmişdi. Faiq xatırladı ki, onlar Naxçıvana tək bircə yol getdilər. Şərurun Sərxanlı kəndində Əvəz müəllimin qardaşı gildə qonaq qaldılar. Onda Fərid balacaydı. Faiq üçün bu yerlər doğma əziz idi. Sanki o burada doğulmuşdu. Məktəbdə oxuyan zaman Faiqin yay tətilləri həmişə Şuşada keçirdi. Burada ana nənəsi Şəkərin dağın başında keçən əsrdən qalmış mülkü var idi. Faiq hər gün Şuşalı qohumlarının uşaqları ilə İsa bulağına, Cıdır düzünə gedirdi. Burada at çapırdı. Müxtəlif oyunlar oynayırdılar. Fərid də balaca olanda Züleyxa da ailə ilə birgə Şuşaya gedirdilər. Axırıncı dəfə 1987-ci ildə Şəkər nənəsi rəhmətə gedəndə özlərini Şuşaya çatdırdılar. Faiqin ağlamağını dayandırmaq olmurdu. Münəvvər xanım və Əvəz müəllim onu sakitləşdirməyə çalışırdılar. Onlar bir daha Şuşaya qayıtmadılar. Bir dəfə Faiq nənəsini yuxuda gördü. Nənəsi 70-ci illərdə atdan yıxılıb ölən ərinin, yəni Faiqin babasının üstündə dildəyi bağlayırdı. Faiq ona yaxınlaşmaq istəyəndə nənəsi onu yaxın qoymadı. Birdən Şəkər nənəsi qalxıb, cavan qız kimi yürüyüb onun ayaqlarını qucaqladı. Ayaqlarına qurban olun, bala. Çox mu ağrıyır ayaqların? Bütün ağrıların mənə gəlsin. Faiq yuxudan sərsəm oyandı. Fikirləşdi ki, indi Şuşada döyüşlər gedir. Bəlkə də nənəsinin qəbri uçub dağılıb. Onda Faiq Şuşaya, müharibəyə getməyə qərar verdi. Onun rəngi ağappaq olmuşdu. Fərid gecəni yata bilməmişdi. Qulağında kollec direktorlarının sözləri səslənirdi. Sən bu ayaqlarla necə işləyəcəksən? Faiqin ürəyi qəzəbdən, çəkdiyi əzabdan ağrıyırdı. O yataqdan qalxıb öz əlil arabasına əyləşmək istədi. Sən hara hazırlaşsan qurban olum, soruşdu Züleyxa və dərhal yatağından qalxdı. Bir az hava almaq istəyirəm. Züleyxa onu pilləkənlə düşməyə kömək elədi. Bir daha Züleyxa yatağına girmədi. Arabada gəzən Faiq əlini bağdakı güllərə uzatdı. Əl onlara çatmadı. Züleyxa onu artıq yuxudan oyanmış Fəridlə birgə evə qaldırdı. Əvəz müəllim və Münəvvər xanım artıq işə hazırlaşırdılar. Faiq divardan asılmış Malevçin qara kvadratına baxdı. Bu əsərin surətini ona rəssam dostu bağışlamışdı. Züleyxa bu əsəri xoşlamırdı. Başa düşmürdü, heç başa düşmək də istəmirdi. Faiq bir xeyli qara kvadrata baxdı. Elə mənim indiki taleyimdir, dedi. Arabasını yataq otağına sürdü. Düşündü ki, alacağı cüzi pensiya heç onun dərmanlarının pulu deyil. O valideynlərinə arxa olmaq əvəzinə onlara möhtacım olsun. Ya Züleyxaya, həyatından çox sevdiyi qadına möhtacım olsun. Bu rəzillik olardı. O belə yaşaya bilməz. Eşdiyi sözləri sanki beynini döyəçləyirdi. Bu ayaqla necə işləyəcəksən? Həmin gün Əvəz müəllim də Münəvvər xanım da işləydilər. Hərəsinin 6 qoşa saat dərsləri var idi. Züleyxa Faiqin sevdiyi balıq ləvəngisini bişirib aptekə yollandı. Fərid atasının yanında qaldı. Züleyxanın aptekə gedib gəlməyi heç yarım saat çəkmədi.
Yatağını uzanmış Faiq, Fəridə get anana həyətdən piyon yığ. Onlar açıblar, dedi. Baş üstə ata, Fərid qayçını götürüb pilləkənləri düşüb baxçaya yollandı. Faiq çarpayısının yanına qoyulmuş kiçik masanın üstündəki dolçadan fincana su töküb, ağrı kəsici dərmanlarının bir qutusunu xışmılayıb ağzına apardı. Züleyxa evə dönəndə Fərid ağlaya-ağlaya onun qabağına qaçdı. Ana, mən istəmirəm ata ölsün. Ana, mən istəmirəm ata ölsün. Tez ol, dirildi onu. O danışmır, nəfəs dalmır, tez ol. Faiqin açıq gözləri divardan asılmış qara kvadrata baxırdı. Züleyxa hər şeyi, ətrafı, təcili yardım maşınını, Münəvvər xanımı, Əvəz müəllimi, başqa adamları axırda gələn mollanı tor içində görürdü. Hesab etdi ki, artıq onun ömrünə son qoyuldu. Allah Fəridimi xoşbəxt, uzun ömürlü eləsin. Yağış səngimək bilmirdi. Zərəngizgilin həyətindən səs gəlirdi. Həm də elə bil balıq qızardırdılar. Züleyxa acılığını dəf etmək üçün çaydanı qaz piltəsinin üstünə qoydu. Çaydan qaynayan kimi fincana qaynar su töktü. Udum-udum içməyə başladı. Qapqara məstan onun ayaqlarını cırmaqlayırdı. Züleyxa soyuducunun qapısını açıb içini göstərdi. Bax, məstan, soyuducumuz boşdur. Sonra masanın üstündəki pula baxdı. Düşündü, yaxşı ki, işığın, qazın, suyun pulunu vaxtında ödəyib. Yoxsa indi işıqsız, qazsız qalardı. Bir də masanın üstündəki pula baxdı. İndi pandemiya dövründə bu pul bir kağız parçasına dönmüşdü. Qapı döyüldü. Zərəngiz idi. Qardaşım balıq almışdı, dedi Zərəngiz. Üç dənəsini də mənə verdi. Dedim, ikisi bizə bəsdir. Birini Züleyxa müəllimə yaparım. Nə var ki, iki adamıq, bir kişi, bir də mən. Uşaqlar da sağ olsunlar, Bakıdadılar. Karantin qurtarsaydı, gələrdilər. İnşallah gələrlər. Yenə Züleyxanın ürəyi gizildədi. Oğlu neçə gündür zəng eləmir. Züleyxa onunla nigaran idi. O dəfələrlə oğluna zəng eləmişdi. Ancaq nədənsə Fərid telefonu açmırdı. İndi Züleyxa özünü həyatda artıq adam olmasını, hər kəsə gərəksiz olduğunu düşünürdü. Təki balam sağ olsun. Mənim üçün bu bir bəxtəvərlikdir. Tək Fəridimin övladı olsun. Oğlayda bir dəfə ona 100, bayramlarda 200 dollar pul göndərirdi. Züleyxa bu pulları özünün məktəb, tələbə illərində çaldığı çoxdan köhdən düşmüş, Belarus piyanosunun üstünə, Faiqin şəklinin yanına qoyulmuş, qara kvadratın arxasına, şəklin çərçivəsinin içinə qoymuşdu. Sabah mənə birdən bir şey olar. Qonşumun ümidinə mi yerdən götürülüm? Züleyxa 2000 dollar pul yığmışdı. Pulun yerini Zərəngizə demişdi. Pişik indi də masanın ayaqlarını cırmaqlayırdı. Səsi otağı başına götürmüşdü. Məstan da onun kimi 3 gün idi ki, acıydı. Züleyxa Zərəngiz gətirdiyi balaca sudak balığını Məstanın qabağına qoydu. Özünə yenə qaynar su tökdü. Məstan ağız burnunu yalayırdı. Pişik keçib kreslonun üstündə uzandı. Fəridi pandemiya qorxutdu. Uzaqda tək tənha yaşayan anasını acıdı. Fikirləşdi ki, anasının ondan başqa heç kəsi yoxdur. Fərid sanki indi ayıldı. Hər an anası koronavirusa yoluxa bilər. Özünü qınadı. Axı anasına tez-tez zəng eləməli idi. Yollar açıq olsaydı, elə indi bilet alıb anasının yanına gedərdi. Sabah anası olmaya da bilər. Koronavirus sanki bütün varlığına hakim kəsildi. Dərhal dostu Azərbaycana getmiş Rüfəti tapdı. Ürək həyəcandan sürətlə döyünürdü. Nə yaxşı ki, Rüfəti tapdım. Bu an Züleyxanın telefonu zəng çaldı. Oğlu idi zəng eləyən. Ana, bağışda, Cənubi Amerikadaydım. Başım qarışıq idi. Ancaq Azərbaycandan xəbərim var. Özün necəsən, ana? Ölüm qabağında. Yaxşıyam. Sənin işlərin necədir? Yaxşı dana, çox yorulmuşam.
Ancaq bugün çox sevinmişəm həm də. Nəhayət mən ata oldum, ana. Əkiz qızlarım oldu. Çox şükür, bala. Adlarını nə qoydun, Fərid? Züleyxa və Münəvvər. Çox gözəl. Sağ ol, bala. Ancaq çalış ki, öz dilimizdə danışsınlar. Mütləq, ana. İki aydan sonra məzuniyyətə çıxıram. Sənin yanına gələcəm. İnşallah. Bəs uşaqlar? Onların yanında dayə bir də Fərəhin anası var. Ana, sən indi evdəsən? Hə, qadan alım. Mən Cənubi Amerikada olanda orada konfransdaydım. Mənim dostum Rüfət Azərbaycana, Gəncəyə gedibmiş. Xəbərim olmayıb. O indi Gəncədədir. Pandemiyaya görə bura qayıda bilmir. Mən ona zəng edib xahiş etdim ki, sənə bir aylıq ərzaq alsın. Ət, toyuq, kalbasa, konservlər, sən xoşladığın hissə verilmiş balıq, meyvə, tərəvəz. Bir də Rüfət sənə 300 dolar pul verəcək. Sağ ol, bala, zəhmət çəkdin. Borcum da, ana, mən səni çox istəyirəm. Sağ ol, Fərid. Bu an bir kişi qapını açıb, əlində bağlamalar içəri keçdi. Salam, ana, mən Fəridin dostu Rüfətəm. Xoş gəldin, oğul, zəhmət çəkdin. Heç bir zəhməti yoxdur, ana. Rüfət əlindəki bağlamaları və zərfi masanın üstünə qoyub getdi. Züleyxa açıq qapıya sökənib, xeyli dayandı. Qapıdan düşən işıq Faiqin və qara kvadratın üzərinə düşdü. Züleyxaya bir an elə gəldi ki, qara kvadrat artıq bəyazlaşdı. Dərhal gecə gördüyü yuxunu xatırladı. Yuxuda ağlayırdı. Onun göz yaşları Malevich'in əsərinin üstünə tökülürdü. Bu şəkil nədənsə Züleyxanın əllərində idi və onun göz yaşları şəkilin üzərinə töküldükcə şəkil ağarırdı.